Ölkə başçısının tapşırığına əsasən mərkəzi icra hökuməti orqanları rəhbərlərinin bölgələrdə vətəndaşları qəbulu davam edir. Növbəti belə görüş Qazax rayonunda keçirilib. Ədliyyə naziri Fikrət Məmmədov Qazax Olimpiya İdman kompleksində Qazax, Ağstafa və Tovuz rayonlarında yaşayan vətəndaşları qəbul edib. Sakinlərin ədliyyə və məhkəmə fəaliyyəti, həmçinin digər müraciətləri dinlənilib. Qaldırılan məsələlərin bir qismi elə yerindəcə öz həllini tapıb. Digər müraciətlər üzrə Nazirliyin qəbulda iştirak edən aidiyyəti məsul işçilərinə müvafiq tapşırıqlar verilib. Eyni zamanda ədliyyə və məhkəmə fəaliyyətinə aid olmayan digər məsələlərlə bağlı müraciətlərə də baxılıb, onların araşdırılması üçün aidiyyəti strukturlara göndərilməsi təmin olunub. Cabir Məmmədov, Kamran Əskibaralı, Rüfət Dağıyev, Səs TV, Qazax.